Tərtərdə uşaq ölümü baş verib. Qarabağ üzrə bölgə müxbirinin verdiyi xəbərə görə hadisə Tərtər Mərkəzi rayon xəstəxanasında qeydə alınıb. Rayonun Borsunlu kənd sakini 1997-ci il təvəllüdlü İlahə Eldar qızı Axundova doğuş məqsədi ilə xəstəxanaya daxil olub, doğuş zamanı körpə ölüb. Faktla bağlı Tərtər rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Hadisə belə ki, saat 21:30-da, 20:30-da xəstəni gətirdik bura. Ondan qabaq saat 5-də gətmişdik. Dedilər, aparın hələ işinə yoxdur. 21:30-da xəstəni gətirdik bura. Xəstəni gətirdik, xəstə 4 saat qaldı şeydə, yəni o doğum şeyində. Bəli, doğuş otağında. Hələ bir xəbərsə. Sonra bizi göndərdilər başqa həkim dalınca. Bu həkim, mürlü həkimdir, nə idi, bilmirəm. O bacarmadı. Göndərdilər Tamel həkim dalınca. Tamel həkim dalınca da maşını tapmadılar. Axırı taksi çağırmışıq. O da xəstəxananın bir dənə maşını yoxdur. Axır ki, taksi çağırmışıq, taksini geri gətirmiş. İkinci yası bizə xəbər verdilər ki, uşaq dünyasını dəyişib. Amma son məlumata görə bacım da deyir ki, uşaq yəni sağ idi. Siz uşağın nəyisiniz? Mən uşağın dayısıyam. Yəni elə qızın qardı. Bəli, bacım, bəli, bəli. Səmətli Kənan Eldaroğlu. Tərtər rayonu Cəmil kənd. Hal-hazırda baş həkimi biz burada görmürük. Zəhd elədi ki, bir gələs söhbət eləyik. Oksigen balonu yoxdur burada. Bu da xəstəxananın oksigen balonu yoxdur. Həkim dedi ki, biri var, qırıqdır, biri də harasa vermiş. Oksigen olsaydı bəlkə o uşaq sağ qalardı. Xahiş edirəm bunu ciddi araşdırasınız. Yəni çox pis bir hadisədir bu. Bir gün mənim başıma gəlir, sabah kimsə başına gələr. Belə həkimləri burada saxlamaq lazımdır. Mən Axundova Sevinc. Gəlinim İlahə, Axundova İlahənin qaynənəsiyəm. Dünən saat 6 radələrində gəlinimin sancısı tutdu, gətirdim, zəng elədim həkimə. Dedi, 20 dəqiqəyə çatdır bura. Gətirdik, çatdırdı. 20 dəqiqə olmasa da bir yarım saata qədər gətirdik, çatdırdıq. Gətirən kimi çıxartdılar, baxdılar, dedilər ki, hə, hələ var vaxtına iynəsini zadını buraq. İynəsini vurdular, dedilər, apar evdə gözlə. Gecə gətirərsən ya da səhər gedir. Apardıq evə, saat 10 olardı, 9-10 arası bir də zəng elədim ki, həkim, gəlinimin sancıları bərkiyib, gətirim. Dedi ki, yox, gətirməyin. Hələ qoy evdə sancısını çək, yalanla deyir, elə belə sancıdır. Bir də, bir yarım saatdan sonra bir də dedim ki, qızıma dedim ki, mən utanıram zəng eləmək, bu dəfə sən elə. Qızım zəng elədi ki, ay həkim, bu sancıları möhkəm tutub, gətirək, dedi, gətirin. Gətirən kimi onu çıxartdılar, apardılar stola. Oradan bir mesaj sıra qaça-qaça gəldi ki, bəs mənim sistemi ver, mən iynə vurmuşam ona, dedi, ay gəl, mesaj sıra qoy qutarsın, ondan sonra hamınızı, şirinliyinizi verəcəyik. Hə, soruşduqca ki, uşaq nətərdir, ana nətərdir, hə, yaxşıdır deyib qaçırlar. Hə, yaxşıdır deyib qaçırlar, normaldır, normaldır. Gözlədik 1 saat, 2 saat, 3 saat, normaldır. Axırı da dözə bilmədik. Bu ana girər içəri, ananı 2 dəfə içərdən qovdular. Mən ərləndim, fırlandım, pəncərəyə dırmaşdım. Oradan baxdım ki, ananı nə günə qovdular. Nə günə qovdular, onu Allah bilir. Paramparça eliflər uşağımı balon üzündən, uşağımı meydini qovdular ora. Uşağımın ağzına da bir qırıq kislorod, içində heç nəyə də yox, kislorod dərdindən uşağımı öldürdülər. Ana da deyir, mənim uşağım, olanda uşağımın səsi gəlirdi, xırıldayırdı. Bir də o qayva qoyandı, nə bilim, karabqadı, nədir, ona qoyanda orada da səs gəldi. Ondan sonra uşağımın səsini eşitmədim. Orada da deyiblər ki, hava balonu yoxdur, kislorodumuz yoxdur. Heç olmasa bizə deyərdilər, biz də alardıq. Uşağımızı niyə öldürürdük? Yaxşı, bir həftədə ondan qabaq gətmişdim ki, ay həkim, mənim gəlinim Kesiriyə əməliyyatı olacaqsa mən aparım. Bərdiyə aparım, Mingəçevirə aparım, hara lazım. Dedi, yox, nə rahat olma, rahat olacaqdır. Mənim uşağımı qəsdən öldürdülər bunlar. Pul gücünə qəsdən öldürdülər. İndi də gətirirlər, şikayətinizi geri götürün, bizi götürmür. Niyə götürürük? Əl altdan adamlar tapırlar, bizim şikayətimizi geri götürmürlər. Niyə götürürük? Mənim gül kimi uşaq, ay parçası kimi uşağımı mənim öldürdülər. Ana da yarım canla oturubdu. Heç kəsə gəlib baxıb eləmir. Mən gedib deyəndə ki, gəlin termometr qoyun, qoyurlar. Qoymayanda hamısı həkimlər gizlənib, baş həkim yox. Buranın baş həkimi yox. Böyük heyvanın sənin baş həkimi yox. Heç bir mamasa yox, heç kəs yox. Hamısı qapıb içərini qıfırlayırlar, bizdən qorxurlar. Güya biz adam öldürürük. Bizim əlimizdə soyuq silahımız yox, bıçağımız yox. Heç nəyimiz yoxdur. Axundova Sevinc. Qarşı.